Tebriz Mehir, gözlemeye değer. Ama prostatit ve prostat meselesi nedir ki ve ne alametleri izlenir ki hasta gerek müracaat edersin? Hansı bir kişi birinci 40 yaşdan sonra onu bilmelidir ki prostat alametleri onda başlayacak ve ne kadar yaxşıdır ki tez müracaat edersin? Prostatitin alameti çoxu gecə radelerde baş verir və iki hissədən ibarət olur. Biri stimulator ya təhrik əlamətləri və ikincisi çünki kanal tutulur, ihtibas əlamətləri biz deyirik. Yəni tutulduğu əlamətləri ki orada sidik hissədə olur, amma xəstə nə qədər də güc verir, məcburdur ki qarın əzələlərindən istifadə eləsin və orada qırıq-qırıq sidiyə gedir. Amma təhrik əlamətləri ondan ibarətdir ki hər 2 saatdan öncə xəstəni oyadır, sidik və məcburdur ki keçsin tualetə. Amma orada tam sidik kisə boşalmır, burada urgens yaradır, burada biraz da təhrik yaradır və xəstə narahat olur. Çünki gecə rahat yata bilmir, tam sidik kisəsi boşalmır və bir gecə ərzində məcburdur neçə dəfə tualetə müraciət eləsin. Sonra həmin bu problemlə, çünki dedim, qarın boşluğu əzələlər və həmçinin qarın nahiyyəsində əzələlərdən istifadə edir, ta sidik kisəni sıxsın, səbəb olur ki, orada radikulopatiya əmələ gəlir, burada bu xəstələrdə bel ağrısı əmələ gəlir, çanaq ağrısı əmələ gəlir, iltihab yaradır və çox prostat kanalı sıxır, kanalda iltihab və zədələmə gəlir, sidik kisənin triguni və həmçinin sidik kisənin qalapanları, sfinkterləri zədələyir və sidik saxlama da sonra çətin olur xəstəyə. Həmçinin bir dedim, orada göynəmə, yandırma, qırıq-qırıq gibi sonra yəni terminal dribbling məsələsi ortaya gəlir. Və bu əlamətlərdən öncə, bu əlamətlər özlərini göstərmədən öncə xəstə yerə həkimə müraciət eləsin. Professional həkim, spesialist həkim lazımdır, prostatı müayinə eləsin. Mütəxəssis lazımdır ki, düzgün istiqamət versin xəstəyə, spesifik antijeni yuxlamalıdır, yəni PSA yuxlamalıdır. Sonra qanda, sidikdə, yaxmada və ultrasəs müayinəsi bizim köməyimizə gəlir. Özü həkim yerə palpasiya eləsin. Prostatın vəzin toxunmasını bilməlidir ki, nə vəzdədir, nə vəziyyətdədir. Və əgər bu əlamətlər ki, sayılır kimsə olsa, gərək müraciət eləsin. Çünki orada prostatit var, həmin bu prostatit səbəb olur. Burada cinsi zəifliyə əmələ gəlir. Çünki prostat böyüməsi, adı nə olması xoşxasəli, çox hormon dependentdir, kişi hormonun testosteronla əlaqədə ola bilər və onun qarşısı mümkündür. Amma o tərəfdə də prostat pis xasəli mənşəli də ola bilər ki, əgər belə halda olsa, həmin o müayinədə, müayinələrin içində o bəlli olur, həkim onu tuta bilər, xəstəsinə izahat verə bilər və öncə, əvvəl ta o çox yayılmamışdan, çanağı tutmamış, sümükləri tutmamışdan əvvəl onun müalicəsi var və xahiş edirəm ki, əgər hansı bir həkim ki, istəyir bu müalicəni başlasın, əvvəlcə öncə xəstənin vəziyyətini bilməlidir, bu sahədə professional və spesialist olmalıdır və xəstələrdə də həmçinin əgər belə bir əlamətlər ki, sadalatdır, orada olsa, xahiş edirəm ki, Təbriz Meh Klinikasına buyursunlar, mən Dr. Behnam Qazemi bu sahədə çalışıram və yeni unvanda xahiş edirəm ki, Təbriz Meh Klinikasına buyursunlar, mən həmişə bütün pasiyentlərə, bütün xəstələrin xidmətindəyəm.